Bugün Katya Lab'ın təşkil elədiyi 3 günlük təlimin sonuncu günüydü. Çox əyləncəliydi, çox maraqlıydı. Mən özüm informasiya təhlükəsizliyində oxuyuram və öz ixtisasımla bağlı daha yeni məlumatlar aldım, daha da təkmilləşdim. Katya Lab'ın təşkil etdiyi kiber təhlükəsizlik zirvəsi ilə bağlı məlumat əldə etdiyi də və bura müraciət etdiyi də həqiqətən də kiber təhlükəsizliyi ilə bağlı təsəvvürlərimi bu qədər dərindən təsirləndirəcəyini, dəyişdirəcəyini inanmırdım. Amma bugün burada əldə etdiyim informasiyalar, məlumatlar həqiqətən də internet dünyasından, dijital dünyanın təhlükələrindən necə qoruna bilərəm, bu mənim üçün çox lazımlı məlumatlar idi. Instagram platformasında Katya Lab'ın rəsmi səhifəsinə daxil olub oradan geridən keçdiyim üçün belə bir seminarda iştirak etdim. Baxmayaraq ki, idman institutunda tələbəyəm, amma bu sahədə dərin marağım var. Bütün bu gənclərin, tələbələrin bu sahədə irəliləməsinə bu samitlərin çox böyük müsbət təsir olacaqdır. Həm inanıram ki, günü-gündən daha da belə bir layihələrin çox böyük müsbət təsirləri göstəriləcəkdir.